Mustafa Hacibeyli. Yarım saat kadar sonra da. Nerede 1972. 8 Yanvar 1972. Siyasi partiyanın üzüsünüz? Müsabat partiyası. Tezgin hansı növrünü aldınız? Mani müzeyin təhqir, hədər, dövülmə, şantaj, qonlara təhqir. Hədə, anonim zəng, qohumlara təzik, evimi dağıdıqlarına polislər. Yoldaşım və qızım evdə olub, mən evdə olmamışam. Qapını dağıdıqlar, giriblər zolar tökmən evdə. Qandaktelin əməkdaşları, 2003-cü ilin oktyabrının 7-sində, həmin vaxt mən yeni müsabət jurnalının Rusçə çıxan redaktor idim. Eyni zamanda həmin gün redaksiyada bizdə axtarış aparılmışdı, Yerim Səvat qazetinin redaksiyası, jurnalının redaksiyasında. Təxminən neçə dəfə təzyiq olunmaq qalmışsınız? Neçə dəfə aksiyalarda tutulmuşam. Hələ 525-ci qazetdə əvvəl mən müxbir kimi çalışarkən bu aksiyaları işıqlandırılmaq üçün orada iştirak eləmişəm və bir neçə dəfə orada polisin, yəni, zorakılığına məruz qalmışam. Saxlanılmışam, Asamal polis idarəsində, Sabari polis idarəsində, Nərmanov polis idarəsində aparılmışam müxtəlif bölümdə. Yəni ki, bu müxtəlif illərdə olub. 97-ci ilin may ayında birinci dəfə olub. 97-ci ilin may ayında, 98-ci ilin avqust ayında ikinci dəfə olub. 2000-ci ildə, apreldə bu olub. Həm döyülmüşəm, həm saxlanılmışam bu aksiyalarda. Aparılmışam polisə, sonra jurnalist olduğum üçün müəyyən səhvliklər filan işə qarşılanma sonra bıraxılmışam. Ən böyük zorakılıq, əmin o dediyim, 2003-cü ildə olub. 2003-cü ilin oktyabrın 17-sində represiyalar başlamışdı həmin vaxt ölkədə. Həmin vaxt mənim evimə bandatdelədən xüsusi dəstə gəlib. Təxminən 25 nəfər avtomatçı, üzü maskalı. Və onlar gəliblər, ailəm onların vidindən və özlərini aparmasından həyat yoldaşım qorxub və qapını açmayıb. Amma onlar qapını dağıdaraq, baxmayaraq ki, evdə körpə uşağım vardı, həmin vaxtım 4 yaşı olan körpə uşaq vardı və o stres keçirmişdi. Təxminən bir 2 ay özünə gəlmədi. Bundan deməli, bir müddət sonra da mənim özümü yenə oktyabr ayında. Yəni evimi dağıdılar, mənim özümü bandaktelə apardılar. Bandaktel'de birbaşa təzyiq və şantajla yüzləşdim. Mənə təzyiq və şantajla yüzləşdirənlərlə bağlı mən o vaxtı Human Rights Watch təşkilatının Azərbaycana ezam olunmuş nümayəndəsində də ətraflı məlumat vermişəm. 1999-cu ildə Amerika Dövlət Departamentinin illik hesabatında öz əksini tapıb. 2003-dən sonra? 2003-dən sonra deməli Hacı Məhmədovun məhkəməsi başlayan vaxtı Hacı Məhmədov mənə təzyiq edib, yəni hədə gəlib, bana bağlı bir yazı yazmışdı, həmin yazıya cavab olaraq bildirmişdi ki mən cəzalandıracam onu. Keçən anonim zənglə mənə hədə eləyiblər və deyiblər ki, sən həddi başmışsan, qudurmuşsan, axırın pis olacaq və mən bu ilə bağlı Daxili İşlər Nazirliyinə müraciət eləmişəm. Daxili İşlər Nazirliyi araşdırma aparıb və müəyyən eləyib ki, həmin zəng Rusiyadan gəlib, Rusiyadan edilib. Hətta məhz o ərəfədə Hacı Məhmədovun cinayətlərində Rusiya izi adlı bir yazı yazmışdım və məhkəmə təzyiq olunub. Sizə baş verən yəni çalışdığınız kütləvi informasiya vasitəsi və bu burada vəzifəniz. 525-ci qəzetdə çalışmışam. 25-ci qəzetdə əvvəl müdür olmuşam, sonra sənə şöbəsi müdür olmuşam, sonra Yeni Müsavat jurnalının redaktoru olmuşam. Hal-hazırda Yeni Müsavat qəzetinin redaktoruyam. Həmin kütləvi informasiya vasitələrinin siyasi yönümü iqtidar yönlü idi, müxalifət yönlü idi, yoxsa bir tərəf idi? Müxalifət yönlü olublar. 525-ci qazetdə həmin dövrdə məhz müxalifət yönlü. Məsələn, baş verdiyi şəraitdir, icazəli miting, icazəsiz miting, küçədə, informasiya alarkən, hər hansı dövlət idarəsi, xaric, dövlət idarəsi var idi. Dövlət idarəsi var, hə. Miting var idi. Miting var. İcazəli, icazəsiz idi. Bir qayda olaraq icazəsiz aksiyalardır. Informasiya alarkən yox, yəni yazdığım yazıya görə. Sən şahidləri varmı? Varsa kimlərdir? Adlarını çəkmək istərdiniz mi? Sən şahidləri ailə özlərinin iş yoldaşlarım. 25-də işlədiyim vaxt mənim döyülməyimin şahidi həmin dövrdə qazetdə müxbir işləyən Rüfət Mərdanov. 18-ci ildə döyülməyimin şahidi Sahil Kərimli. Sahil Kərimli də mənə döyüldüyüm məqamda mənə şəkilimi çəkdiyi üçün onu da saxlamışdılar, onu tutmuşdular. Bu olub Sabahi polisində. Sahil Kərimli deməli
ailə üzvlərimin, yəni bu evimin dağıdılmasının şahidləri, qonşularım və yenə jurnalistlər, Aynur Cəmal qızı indiki deputat olub, getmişdi buradan evini polis dağıdan vaxt. Aynur Cəmal qızı, bir də İlhamə Namik qızı. Yəqin sizin üçün hansı nəticələr oldu? Bəxtəcəz uşağımın səhhəti görəndə. Başqa, məsələn, maddi itki, immiqrasiya, jurnalistikadan getməkdir, yaxınların itkilməsi falan belə şey. Özünüzün səhətinizin pozulub? Səhətin pozulub yaza bilərsiniz, yəni stres içində yəməkdən olmuşam. Müsabat jurnalı dayandırılıb, bu mənim kariyerimi təsir göstərib, faktiki iş yerimi itirmişəm. Sizin əməkdaşlı olduğunuz kütləvi informasiya vasitəsində siz hansı yardımı aldınız? Hüquqi yardım, maddi yardım, yoxsa ancaq mənəvi dəstək? Evim dağıdılan vaxt qapımın təmiri üçün yeni müsabat jurnalının yəni mənə yardım, maddi yardım oldu. Başqa kütləvi informasiya vasitələri tərəfindən şərəf və ləyaqətiniz təhqir olunub. Hansı rəsmi dövlət qurumuna şikayət etmişsiniz? Daxili İşlər Nazirliyinə şikayət eləmişəm, Mətbuat Şurasına şikayət eləmişəm. Bu şikayətlərin yəni heç bir nəticəsi olmadı. İsa təşkilatın ekspertlər tərəfindən aktlaşdırılır. Human Rəsbaş. Onun nəticəsi oldu mu? Səhv eləmirəmsə, onlar da öz hesabatlarına salmışlar sadəcə. Hansı ekspertlər tərəfindən aktlaşdırılıb? Tibbi ekspertiza tərəfindən ya da şahid ifadəsi aktlaşdırılır mı? Ya da cinayət işi materialları var deyək ki, bu haqda. Yox, rəsmi şəxslərin bəyanatı falan. Deməli, tədqiqat aparılıb, Emin Şəkinskinin rəhbərliyi altında bu mənə anonim zəng edilən var. Daxili İşlər Nazirinin müavini Emin Şəkinskinin rəhbərliyi altında. Cinayət işi açılmışdı? Cinayət işi bilmirəm, amma orada araşdırma aparılmışdı. Səhv eləmirəmsə, hələ cinayət işi açmadılar. Çünki... Onda aktlaşdırılmadı da, heç bir şey. Yox, aktlaşdırıldı, mən izahat verdim. Onlar protokol yazdılar, izahatı rəsmiləşdirdilər. Hansı baş verən zaman sığortanız var idi? Və hazırda hansısa yardıma ehtiyacınız var mı? Olsa bir şey olmazdı. Maddi, mənəvi, tibbi, hüquqi? Var ehtiyac. Hansına? Hansına. Həyatınızı davam etdirdinizmi? Bundan sonra normal olaraq davam etdirdiniz. Elətdiririk. Sizə və əməkdaşlı etdiyiniz kütləvi informasiya vasitələrinə qarşı olan təzyiqlərlə və haqsızlıqlarla bağlı hansı əlavələriniz var? Polislərə hakimiyyətin münasibəti biruzə verir, polisin bizə münasibətində də. Ayrı-ayrı oliqarxların bizə münasibətində də. Yəni, ümumi münasibət hakimiyyətdən qaynaqlanır. Hakimiyyət məsuliyyət daşıyır buna görə. Sözdə söz azadlığının insan sərbəst şəkildə fikirləri ifadə eləmək azadlığının təmin açısı olduqlarını bilirsələr də, amma həqiqətdə buna əməl eləmək. Elmar Hüseynovun məsələn qətlinin indiyə qədər açılmaması bu hakimiyyətin bu jurnalistlərə olan münasibətinin göstəricisidir. Hakimiyyət istəsəydi, Elmar Hüseynovun qatillərini də tuta bilərdim, o tutulur. Mümkünsə sizin koordinatlarınız? Telefonum 314-17-17, Kəfərxandan küçəsi. Bu hansı rayonu açıyor? Minəqədir rayonu, Kəfərxandan küçəsi 42, mənzil 44, 436-36-42. İş telefonunuz var mı? 561-0151. Mail adresiniz? Musmaster1.yahoo.com.